Salam değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, dünənləri ermənilərin puası deməli Şəmkirdə vurulub. Müdafiə Nazirliyi hara baxır? Müdafiə Nazirliyi nəyə görə kukuruz akraliyyatı edir? Çox maraqlıdır. Mən bilirəm hara baxır. Müdafiə Naziri Zakir Həsənova, Nəzməddin Sadıqova, İlham Əliyeva baxır. Və bu üç xain həqiqətən də Azərbaycanın torpaqlarını verməkdə maraqlıdırlar. Bunlar Azərbaycanın strateji obyektlərini həmən o POA vasitəsilə ermənilərə göstəriblər və ermənilər də həmən o strateji obyektləri çəkiblər. Və qondarma yenə də müharibə olacaq. Dırnaq arası İlham Əliyevə beləncədə müharibələr sərf eləyir. Çünki kasıbların balaları orada şəhid olur. Və İlham Əliyev də öz vəzifəsinin ömrünü uzatmaqla məşğuldur. Əziz Azərbaycanlılar, məgər Xudafərin körpüsünün tikilməsinə, inşa edilməsinə 1 milyard dollar vəsait ayıran məhz İlham Əliyev deyildimi? Məhz İlham Əliyev 134-cü radio belə xəttini ermənilərə hədiyə etməyibmi? Baxın, bu insanın çox bir xəyanətkarlığı var. Azərbaycana xəyanət edib bu Azərbaycan dırnaq arası prezidenti, ölkə başı İlham Əliyev. Mən istəyirəm ki, hamınız dərk eləyəsiniz. İlham Əliyev xəyanətkardır. İlham Əliyev kasıbların balalarının qanı ilə hakimiyyətdə qalmağa davam eləyir. Bu bir şoudur. Və PKK asla terror təşkilatı bugünləri Qarabağdadırlar və onlar hücuma hazırlaşırlar. Əziz Azərbaycanlılar, ayıq olun ki, sizi güdaza və bu oyunların qurbanına çevirməsinlər. Ayıq olun, vətənimiz dardadır və bu vətənin xainləri İlham Əliyev, Zakir Həsənov, Nəcməddin Sadıqovdur. Ayıq olun ki, həqiqətən də Azərbaycan xəritədən silinməsin.